Salam dostlar, adətən ən çox aldığım suallardan biri odur ki, vəzifə təlimatını kim hazırlamalıdır, HR mı hazırlayır, yoxsa digər struktur bu mənim rəhbərlərim hazırlayır. Bugün bir səhər yeməyində Azərbaycanda HR sahəsində tanınmış bizim mütəxəssislərdən İbrahim müəllimlə görüşdük, çox xoş oldu onunla görüşmək. Elə fürsətdən istifadə edib, dedim bu mövzunu müzakirə eləyək. Mən öz fikrimi deyim, niyə ən çox bu verilən sual ki, HR mı hazırlanmalıdır vəzifə təlimatını? Yəni bu bizə dövlətdən gələn bir ənənədir. Çünki dövlətdə bu hazır vahid ixtisas tarixi sorğu kitabçası var, hansı ki orada vəzifələr göstərilib və orada vəzifə təlimatları göstərilir, əmək funksiyaları göstərilir ki, kim hansı işlər görməlidir, kim kimə tabidir, kim nələri bilməlidir. Bu sahələr üzrə də var, məsəl üçün səhiyyə işçilərinin vəzifə vahid tarixi sorğu kitabçası, təhsil işçilərinin vahid tarixi sorğu sorğu kitabçası. Onlarda yəni asandır. Bu hazır bir forma var. Yəni ondan da istifadə edirlər. Demək olar oradakı vəzifələrin də böyük əksəriyyəti həmin təşkilatlarda var. Amma nəzərə alsaq ki, bizim iqtisadiyyat inkişaf edir və bu baxımdan da bizdə vəzifələr də seçidə çoxalır, vəzifələr də artır. Hansı ki, artıq o vəzifələr həmin o vahid ixtisas sorğu kitabçasında yoxdur. Və bu zaman o HR-lara ki, deyilir ki, vəzifə təlimatını hazırla, onların da əlində belə bir material olmur ki, və yaxud tapmaqda çətinlik çəkir. Mənim fikrimcə bu HR-lara hər bir şöbə, hər bir departament, hər bir sexmi, laboratoriyamı onların mütəxəssisləri tərəfindən verilməlidir həmin əmək funksiyaları ki, onlar həmin funksiyaları struktura daxil edə bilsinlər. Necə ki, məsəl üçün, işə götürən, işçiyə deyir ki, filan kəsi, məsəl üçün, Fatma xanım işə götür. Bunu götürən HR, elektron informasiya sisteminə də HR daxil edir. Amma onun əmək haqqı nə qədər olacaq, onun iş saatları necə olacaq, əsaslı mı, əlavədir mi? Yəni, bunlar ona deyilməlidir ki, o elektron informasiya sisteminə daxil edəsin. İbrahim müəllim, siz bu barədə nə deyə bilərsiniz? Sizin fikriniz də maraqlıdır. Mən çox təşəkkür edirəm. Bizim HR sahəsinin insanları üçün. Çox təşəkkür edirəm bu sualı mənim ünvanladığınız üçün. Mən bir mənalı olaraq sizin fikrə qatılıram. Və əlavə eləmək istəyirəm ki, ümumiyyətlə, nəinki vəzifə təlimatı, əgər şirkət üçün hansısa bir proseduru əksələtdirən sənədlər yazılırsa və elə bunun içərisində vəzifə təlimatları da aiddir, bu %100 olaraq biznesi əksələtdirməlidir. Və sizin sözünüzü tamamlamaq üçün əlavə eləmək istəyirəm ki, vəzifə təlimatları layihələri adətən şirkətlərin funksional şöbələrindən gəlməlidir. Yəni, HR burada sadəcə koordinasiya rolunu oynamalıdır və sondakı yekun məhsula nəzər yetirməlidir, onu yoxlayıb vahid formaya uyğun olmadığına diqqət eləməlidir və şirkətin ümumi prinsiplərini burada əksələtdirmək sözsüz ki, HR-ın işidir. Amma qaldı ki, konkret olaraq vəzifə öhdəlikləri vəzifə təlimatlarında necə göstərməlidir. Bunun üçün HR-ın atmalı olduğu və ya ata biləcəyi bir neçə addımlar var. Bu addımlardan biri ondan ibarətdir ki, o %100 bu işi şöbə müdürləri ilə, digər funksional şöbələrin müdürləri ilə koordinasiyalı şəkildə həyata keçirməlidir. Mən öz təcrübəmdən nümunə verə bilərəm ki, biz vəzifə öhdəlikləri yazdığımız zaman adətən xüsusi bir nümunəvi vəzifə təlimatı forması hazırlayırıq və bu nümunəvi vəzifə təlimatını göndəririk şöbələrə və şöbələrin nümunəyə uyğun olaraq öz şöbələrinin funksiyalarından işçilərinə vəzifə öhdəlikləri yazmaqlarını xahiş edirik. Və bu da sözsüz ki, nümunəvi formada olur. Nümunəvi formalar sonda HR bütün şöbələrdən toplayıb və HR həmin o formaları nəzərdən keçirməlidir. Baxmalıdır ki, qoyulan standartlar hamısı yerindədirmi? Bu, sadə standartlarda ola bilər və digər sərişlə matrislərdə, əgər burada öz əksini tapırsa, onlar da yoxlanmalıdır. Əgər hər bir göstərilən standart yerindədirsə və funksiyalarda şöbə özü əksələtdiribsə, bu əslində tam olaraq qəbul olunabiləcək vəzifə təlimatı formasıdır. Bununla əlavə HR məsələni yerində müşahidə edə bilər, sözsüz ki, funksional şöbənin nümayəndəsi ilə bir yerdə və oradan da işi analiz eləməklə bir növ vəzifə öhdəliklərini çıxara bilərlər və bununla belə əslində ideala yaxın bir vəzifə təlimatı forması əldə etmək çox asan olar bizim üçün. Belə deyək, indi bu böyük təşkilatlarda, yəni işçi sahibi böyük olan təşkilatlarda bunun üçün bir departament var, işə qəbul var, kadr çarcurarlığı var, təlim, inkişaf var. Yəni, bunlarda bu sahə demək olaraq qurulub, bunu eləmək o qədər də çətindir. Amma nəzərə alsaq ki, bizim ölkədə
sığorta biznesin sayı daha çoxdur və orada da adətən bu işi ya bir nəfərə tapşırılır və ya mühasibə tapşırılır. Mühasibə mənim mühasibəsi üzrə mütəxəssisdir, həm mühasibdir, həm reception-dır, həm HR-dır. Yəni bunlar nə edəsin? Çünki bunların mürəbbi böyük təşkilatlarda bilirik ki, hansı ki departamentdə bunlar bunu edib verə bilir. Amma o kiçik orta biznes də çoxu məsələn onun sahənin rəisinin özü deyir ki, yox mənə aidiyyəti yoxdur, sən HR-sən getsən də və ya sex rəis deyir ki, sənə aid. Yəni burada çıxış yolunu nədə görürsünüz, nə eləmək olar? Tövsiyə olaraq belə deyə bilərəm ki, əgər kimin üçünsə vəzifə təlimatı yazmaq bir təcrübədirsə, həmin adam insan resurslar mühəndisi deyəcək ümumiyyətlə. Buna bir layihə kimi başda yanaşmaq lazımdır, bunun üçün bir layihə kimi olmalıdır və bunu layihə kimi qəbul eləməlidir. Başlıca tövsiyə ondan ibarət olar ki, mütləq şəkildə digər şöbə müdürlərinə çalışsın, mütləq şəkildə. Tutalmayaq, təchizat şöbəsinin müdürü üçün, təchizat şöbəsinin müdürü ilə işləyib, onun işçiləri üçün vəzifə təlimatı yazacaqsa, kim olursa olsun burada bir mənalı olaraq başa düşməlidir ki, funksiyalar birbaşa olaraq şöbənin özündən gəlir. Çünki HR və ya HR funksiyasını əvəz edən başqa bir adam o şöbədə hansı işlərin necə getdiyini konkret olaraq bilmir və bilməməlidir, çünki o müəttəlikləri deyil. Ona görə bu inputlar konkret olaraq həmin o funksiyonun şöbədən gəlməlidir. Bu şəxs də məsələyə layihə kimi yanaşıb, dataları bir yerdə toplayıb, cəmləyib ümumi analiz eləməlidir. Və bunun üçün bir çox mənbədən istifadə etməlidir. Şöbə müdürü buna sadəcə ən bəsit və ən əsas nümunələrdəndir. Bununla paralel müşahidə metodu da ola bilər, bununla paralel digər sorğu və anket formalarında istifadə eləmək olar deyə düşünürəm. Orada yekun olaraq belə deyək, yəni o tip müəssisələrdə, hansı ki, kiçik orta bizneslər adətən, yəni belə bir kadr yoxdursa, o ki, məsələn, bunu outsource eləsin. Ya əgər kadrında bilmir, ya oraya peşəkar bir mütəxəssis dəvət eləsin. Və yaxud da peşəkar bir mütəxəssis yoxsa, bunu outsource eləsinlər. Ya bir outsource xidmətinə versinlər bu sahəni və yaxud da bir peşəkarı çağırsınlar, bu işi bunlarda qursun. Və sonra həmin HR onu davamlı olaraq həyata keçirsin. Əgər peşəkar iş görmək istəyirsə, ümumiyyətlə həmişə peşəkar vacib eləməliyik. O bizim üçün əsas prinsip olmalıdır. Outsource bu şəkildə xidmət göstərən şirkətlər tanıyırıqsa, bir kiçik orta biznes subyekti olaraq mütləq şəkildə outsource-dan cəlb eləməliyik. Çünki bizim həmişə vəzifə öhdəliklərimiz, təlimatlarımız, işçilərimizin təlimatları, əmək funksiyaları stabil olmalıdır, dəyişkən olmamalıdır. Yalnız biznesin ehtiyaclarına görə gələcəkdə müvafiq prosedurlar dəyişə bilər. Və bunun da əgər biz vahid bir sənəd formasına, vahid bir nümunə formasına gətirmək istəyiriksə, bunu fərqli peşələrdəki şəxslərdənsə birbaşa olaraq işin peşəkarlarına həvalə eləməyə davam etsin. İbrahim bəy, mən sizə təşəkkür edirəm. Çox sağ olun. Vaxt ayırdığınız üçün, o cümlədən də dinləyicilərimizə təşəkkür edirəm. Bizə baxacaq dinləyicilərə. İndi nə qədər faydalı oldu, yəqin şunu zamanla görəcəyik. İnşallah ki, buna öz çərçivəmizdə bir cavab tapa bildik. İşə götürənlərdən də xahişimiz budur ki, deyilənləri nəzərə alsınlar, yəni yüklənməsinlər ki, insana, yəni bunu hamısını sən eləməlisən, bu koordinasiya şəklində olmalıdır, əməkdaşlıq şəklində olmalıdır. Sizə də təşəkkür edirəm. Təşəkkür edirəm. Çox sağ olun. Sağ olun.